Salam, hoş gördük mühterem qonaqlar. İcazə verin, Gəncə ədəbi mühitində yazıb yaradan şair və yazıçılarımızın və Gəncə ziyalılarının birlikdə təşkil etdiyi şair, rəssam, heykəltaraş Məmməd Dəmirçioğlunun 60 illik yubileyinə həsr olunmuş ədəbi bədi gecəni açıq elan edək. Həzrət-i Mövlana buyururdu ki, eyni dildə danışanlar deyil, eyni duyğunu və eyni ruhu daşıyanlar bir-birini daha gözəl anlayar. Elə o baxımdan biz bu məclisə eyni duyğunun, eyni ruhun daşıyıcılarını cəm eləmişik. Elə bilirəm ki, biz bir-birimizi daha gözəl anlayacağıq. Elə isə mən Məmməd Dəmirçioğlu könlündən sizlərin könlünə və bütünlükdə Türkiyəl televiziyasının tamaşaçılarının könlünə Türk elini başında cəm eləyən qara sazımızın tellərindən qopan bir havacatla körpü salar. Hə, Aşıq Samir, buyur görək. Oğuz türklərinin beşi başında Aşıq hansı havanı çalardı? Ağa bəy havası Yanıq Kərəm Çiçəkhan.
fan kişilerin toplaştığı bir məclisdə bir ozan oxuyurdu. Səsi Tanrıya çatırdı. Mənə gələn nə səsdi? Of, yahu, yahu derlər. Ofçu nişangahında mələyi rahu derlər. Yol verə Mövlam bizə, bulunaq közdən közə, bizdə durulan sözə sözlərin ahı derlər. Girək eşqin şalına, dönək Yunus halına, bu yolların quluna, şahların şahı derlər. Ozan oxuyurdu, havacatdan havacata keçir, şehirdən şehirə körpü salırdı. Sən haqsansa geri dön, meh ol naləmdə gəlgəz, durul göz yaşım kimi, şeh ol naləmdə gəlgəz. Mən hardayam, sən harda, yoxu axtarma varda, mən yoxam oralarda, ol bu aləmdə gəlgəz. Nə də adam deyilən, adam döyən, döylən, mən adam ha döyləm, ruham, ruham haləmdə gəlgəz, ruham haləmdə gəlgəz. Məclis köhnə dastanlar sayağı davam edirdi və bu şeirin müəllifi məclis içində bir söz çaxnaşmasına səbəb oldu. Biri dedi ki, Qaraca oğlanın şeiridir. Biri dedi, Dadal oğlunun şeiridir. Biri dedi, Dədə Yunisin şeiridir. Biri, lap bu şeirlərin müəllifini tanıyar kimi dedi, yox canım, Borçalı Qul Allah verdinin şeiridir. Söz tamama yetər, yetməz. Ozan şeirin müəllifini elan elədi. Bəli, möhtərəm qonaqlar, Bu şeirin müəllifi sizin və bizim bugün cərgəmizdə oturan və yaşayan bu məclisinə yığıldığımız Məmməd Dəmirçioğlu idi. Məmməd Dəmirçioğlu poeziyasından danışarkən öncə Məmməd Dəmirçioğlu hansı mühitdən, hansı ədəbi iqlimdən gəlib bu səviyyəyə çatıb Çox qısaca olaraq o cizgiləri vermək istəyirəm. Məmməd Dəmirçioğlu Qazağın İncə Dərəsi adlanan elində, obasında dünyaya göz açıb və bildiyiniz kimi İncə Dərəsi üç kəndin vəhdətidir. Bu poeziyanın hardan qaynaqlandığını əgər bilmək istəyiriksə, onda elə İncə Dərəsini qısaca da olsa varaqlamağa dəyərdi. Haradır İncə Dərəsi? Ən öncə, Dəmirçioğlundan bircə addım öndə gedən Akif Səmədi və Hacı Məhəmmədi xatırlatmaq kifayətdir ki, yəni bu hər üçü İncə Dərəsində böyüyüb başa çatmış yazarlarımız, şairlərimizdir və bunların ruhu hardan qaynaqlanıb, onda elə İncə Dərəsində Veys oğlu Hacı Mahmud Əfəndinin adını xatırlamağa dəyər. O Hacı Mahmud Əfəndi ki, onun soy kökü qəranilərə gedib çatırdı. O Veys Qərani ki, Həzrəti Peyğəmbərin ən yaxın dostlarından olmuşdu. Və eyni zamanda Peyğəmbərimiz öz çıxasını Veysəl Əl-Qəraniyə hədiyə verib namazını onun üstündə qılmışdır. Bax, 1835-ci ildə həmin Qəranilər nəslindən olan Hacı Mahmud Əfəndi İncə Dərəsində dünyaya göz açıb, onun müridləri, mürşidləri olub və bu İncə Dərəsində nə qədər hər üç kənddə qım-qımları, İncə Dərəsinin meyxanələri və təxminən Veysal Əl-Qəraninin, yəni Hacı Mahmud Əfəndinin nəslinə, kökünə gedib çıxırdı. Və İncə Dərəsində səmavi rəqslər və mürşidlərdən deyilən qəzəllər o devirdə həmin kəndin, cəmatının və orada dünyaya göz açanların hər birinin hələ də qulağında səslənməkdədir. Mir Həmzə Seyid Nigarinin, Yunis İmrənin, Qaraca oğlanın, Dadal oğlunun və ondan sonra Nəsiminin, Füzulinin nə qədər qəzəlləri bax həmin məclislərdə oxunardı. Məmməd Dəmirçioğlunu
bu yubileyində və bircə də onu xatırlatmağa dəyər ki, Məmməd Dəmirçioğlu eyni zamanda özündən öndə gedən Ağamalı Sadiq Əfəndinin, Akif Səmədin və Məmməd İlqar Məktəbinin davamçılarındandır. Mən öncə istəyirəm İncə Dərəsinin dostu və bütün Türk dünyasını qarış-qarış gəzib dolaşmış, eyni zamanda İncə Dərəsinin özünün otuna, suyuna, ağacına, daşına, quşuna, bizdən də daha yaxın olan Məmməd Aslanı bura dəvət etmək istəyirəm və sözü Məmməd Aslana vermək istəyirəm. Məmməd Aslan bura çatana qədər bircə şeirlə onun çıxışına ayaq vermək istəyirəm. Bir vaxtlar filarmoniyada Məmməd Araz'ın yubileyi keçirilərmiş və bu məclisi də Aydın Məmmədov apararmış və oradan Aydın Məmmədov çıxışında deyir ki, Azərbaycan poeziyasında üç Məhəmməd mövcuddur. Biri Məhəmməd Füzuli, biri Məhəmməd Hadi, biri isə Məmməd Araz. Bu məqamda yerdən kimsə deyir ki, bəs Məmməd İsmail, bəs Məmməd Aslan, deyir hələ onlar gəncdirlər. Əslində, elə dünyanın bu qoskoca kişiləri elə 17-sində də dövrünün, zamanın ən qocaları idi. Və o devirdə doğrudan da Məmməd Araz, Məmməd Aslan, Məmməd İsmail poeziyaya gəlmişdilər və Məmməd İlqar bunların cərgələrinə qoşulmaq üçün belə bir şeirlə bunlara müraciət etmişdi. Olub qopanımla çıxmışam düzə. Arzuma əcdaha gərdiş gözləyir, hərəniz bir dərviş baba ikən, lələ, niyə nağıllardan dərviş gözləyim? Şərt deyin, şərtimiz şərt olsun, neylək? Lap biraz sərt olsun, sərt olsun, neylək? Üç Məmməd olmasın, dörd olsun, neylək? Ürəyi ovcunda yaşayanların, dünyanı çiğnində daşıyanların, nə olar ki, nə olar ki, sayı çox olsa, mənə cərgənizdə bir yer ayırın. Məmməd Araz, Məmməd Aslan, Məmməd İsmail. Hə, Məmməd Aslan, cərgənizdə Məmməd Dəmirçioğluna da bir yer ayırın, buyurun. Sənət Vurğun vaxtı ilə deyirdi ki, bizdə şair də var, sənət də vardır, şairə, sənətə hörmət də vardır. Yazıqlar olsun ki, şairin dediyi axırıncı misra, sənətə, şairə hörmət də vardır, o qədər qıtlaşdı ki, bugün aradan çıxmaq üzrədir. Amma o sənət yaşayır. Amma o şair yaşayır və o həsrət yaşayır. O sənəti həsrət yaşadır. Mən bu misraları deyən Səməd Vurğunun vətəninə, körpəliyimdən divanə kəsilmiş bir adam. Bir dəfə illərin biriydi, onda Məmməd Dəmirçioğlunu tanımırdım, Bakıda gəzirdim belə öz divanə xəyalımla, bir də gördüm ki, bir maşın Bakıdan çıxıb və üstünə yazılıbdı ki, Qazax qaymaqlı. İstədim ki, bu maşının arxasınca qaça-qaça düz o qaymaqlıya qədər gedə. Amma maşının içi doluydu və məndə də o cəsarət qalmamışdı. Şəkər xanım dedi ki, gedə bilməzsən. Ürək dedi ki, gedə bilməzsən və mən yaman hallara düşdüm. Və bu Məmmədin arxasınca və Qazax dünyasının bir o cənnət ətrinə bələnmək üçün lalə mövsümündə bir dəfə birbaşa üst tutdum Qazağa və Aslanbəylinin yanında gedirdik birdən maşında dedim ki, dayandırın o maşını. Çünki Akif Səmədi gördüm. Akif Səmədi mən çoxdan itirmişdim. Onun yəqin ki, sümüyü sürməyə dönmüşdü. Gördüm ki, məscidin həyətindən baxır, özü də çox qəribə baxır ki, bu adam mənim dostum olub, mənim yaxınım olub, hara gedir. O qədər o büst gözəl işlənmişdi ki, onun daş olmadığını yoxlamaq üçün əlimi sürtdüm. Amma onda da əlimə elə gəldi ki, bu daş deyil, elə Akif Səmədin özüdür. Xeyli beləcə baxdım və vaxtı ilə
Vaxtıyla o Qazaxda dəli divana olduğu bənövşəsini yan yörəsində görmək istədim, amma görə bilmədim. Bir dəfə dedim ki, Akif Səməd, bu bənövşədən bir belə yazırsan, hər yazında o kəndinizin gözəlini tərənnüm edirsən, əri bir gün qınağa boğulub gəlib səni boğazlamaz. Dedi ki, o heyvan onu qansaydı, heç mən o qızın adını tutmazdım ki. Nəysə, mənim Qazaxda ilkin tanıdığım, yəni ilk gəncliyimdə vurulduğum şair Ələddin İncəli idi. Xüsusilə Məmməd İsmail bir zamanlar sevgi tufanına tutulanda yazmışdı ki, ay şair Ələddin, şair dostluğun açılmır qabağı, qaşı birildi. O şeirdən sonra Ələddin biraz da sevdiyimiz bir şairə çevrildi. Çünki böyük şairlərin nəfəsi böyük olur. Sonra mən Ağamalını tanıdım, onunla yaxınlıq elədim. Sonralar İbrahim'i tanıdım. Və o dərə başdan başa şair doğmuş, şair dünya gətirmiş bir yer. Mən bilirsiniz, Məmməd Dəmirçioğlunun o qüdrətində onun, yəni Siftə mən bilmirdim o şairdi. Onun o daşa o cür can verməsini, onun o cür əhya etməsini, bir könüllü, bir dünya vurğun şairi o cür, mən elə şair heykəli görməmişəm. Səməd Vurğun ruhu bağışlasın məni. Bakıdakı onun heykəli möhtəşəmliyi cəhətdən gözəldir. Amma Akif Səmədin gördüyüm şəkli, o gördüyüm büstü, canlı bir büstü, öz də o büst təkcə onun özününkü deyil, eyni zamanda Məmməd Dəmirçioğlunun hörmətinin büstüdür, heyrətinin büstüdür, şair sənətinə, şeir sənətinə vurğunluğunun əlçatmaz bir heykəlidir. Mən belə başa düşmüşəm. Məmmədi sonra yaxından tanıdım. Nəyin tanıdım Məmmədin? Məmmədin hər şeydən əvvəl nəfəsində yaraylı üstündə köklənmiş bir divana gördüm. Məmmədin məndə kitabları var, şeirlərinin demək olar ki, çoxunu oxumuşam, amma dönə-dönə üstünə qayıtdığım bayatıdır. Bayatı xalq ruhunun elə bir səngiməz odudur ki, qışda ona isinmək olar, yayda sərinləmək olar, onun bayatı dili, nənəmizin dilidir, dədəmizin dilidir, saraşığın dilidir. Bu qədər mən hərarət görmüşəm onda. Məmməd ondan sonra gəraylıları gözəldir. Niyə? O miniatürü çox sevir. Həddindən artıq sevdiyi üçün sözü də miniatürdən başlayıb. Yəni o miniatür şeiri, miniatür sənəti düzgün bilə bilməyin özündə böyüklük var. Sən o kiçikdə böyüklüyü göstərə bilirsənsə sənətkarsan. Çiçək xanım deyəndə ki, onun yubiley gününə səni dəvət eləyirik. Mən oturdum, ona bir şeir yazdım. 60 yaşının təbriki olsa, qəbul eləsə nə xoşbəxtəm. Qəbul eləməsəm də xoşbəxtəm ki, bu isti nəfəslərin içindəyəm, onunla həvəslənirəm, onunla oturtdururam. Mənim şeir oxumağa səhhətim hiss eləyirsiniz, ağzım quruyubdur, amma əvvəlcədən bunu düşünüb bir aşığımıza, bir gözəl aşığımıza onu verdim, öyrəndi. Amma bu aşıqdan da qəribə bir şey deyim ki, Məmməd Dəmirçioğludur, o da Elbrus Nalbəndoğludur. İkisi də atçılıqla bağlı bir sənətin evlatlarıdır. Mən öz yerimi çiçəkdən icazə almadan Elbrusa verirəm və axşam fikirləşdim ki, onu hansı havasında, hava üstündə oxusun. Hansı fikirləşdim ki, Məmməd müəllim. Mən deyirəm İncəgül olar yəqin. Elə sənin hansı dediyin üçün olmayıbdı ki, İncəgül havasında o mənim ürəyimin sözünü, sizin ürəyinizin sözü kimi əgər çatdıra bilsə, eşq olsun ona. Altmışın mı var?
Sınava məncə şairi Əlində tişə var Dilində tişə Tişənlə sözünlə Yaşa yüz yaşa Şair ilan kimi Şahlanar başa Zaman haq sınasa Küncə şairi
könlünü ovutmaq üçün təkcə şeir dili, söz dili yetər olmur. Onların mütləq ruhunu ovutmaq üçün bir ney, bir saz gərəkdir. O baxımdan Məmməd Dəmirçioğlu'nda könlünü ovudan, bax elə bütün Türk dünyamızı başında cəm eləyən bu qara sazımızdır. Sözü isə Gəncə Basar ədəbi mühitinin çox tanınmış simalarından olan və bütün yazarların hər birinin özünə müəllim bildiyi Aqsaqqalımız Qərib Mehdiyə verirəm. Buyurun Qərib Mehdiyə. Dəmirçioğlu, 60 yaşın mübarək. Dəmirçioğlunun bu 60 yaşına yığışan qələm əhlini, onun oxucularını, ziyalılarımızın hamısını salamlayıram. Bu görüşün xüsusi özəlliyi var. Dəmirçioğlu Qazaxda, İncə Dərəsində görüşlə keçirilir Gəncədə. İlk dəfədir mən Qazax ədəbi mühiti ilə Gəncə ədəbi mühitinin burada Dəmirçioğlunun 60 illiyinə həsr olunmuş ilk tədbirində iştirak edirəm. Yəni bu iki tərəfli görüşün alınması Qazax Dəmirçioğlunun vasitəsilə, onun səbəbkarlığı ilə Gəncə ilə Qazaxın üstünə düşdü. Bugün bu tədbirin keçirilməsi çox təbiidir. Mən arzu edərdim ki, Azərbaycan Yazıçılar Birliyinin başqa bölgələrinin də belə münasibətləri bu cür canlanaydı. 60 yaşın mübarək olsun, 60 burada 40 da oyandan gözləyir. İnşallah 100 yaşında mən də olmasam yoldaşlarla görüşərsən. Sağ olun. Çox sağ olun Qərib müəllim. Şəhriyarı bura dəvət eləyirəm. Allah təbinə, özünə, sözünə daya olsun. Ey eşq əhli, dərviş könül, əhli hala başındır. Uy gözəllər sevdasına bir halala başındır. Bu dünya bir pərvanədir, eşq oduna dolanır. Aşıq olub gül dodaqda şəhdi bala başındır. Yer davalı, göy havalı, mən divanə bir kəsəm. Asi olub yerdən göyə havalanan bir səsəm. Yer üzünün bir qəribi, göy üzündə nakəsəm. İli iya könül, ufanədə gül cəmala başındır. Dünya nağıl, üç gün ömür göydən düşən almadır. Biri onun, biri bunun, heç mənimki olmadı. Dəmirçioğlu, cəhcəlalı, Süleymana qalmadı. Könüllərdə bərq eyləyən cəhcəlalı. Thank you.